Türkmençay müqaviləsi 1828-ci il fevralın 10-da 1. Nikolay ilə Fətəli Şah Qacar arasında bağlanan Türkmençay müqaviləsinə əsasən Azərbaycan ərazisi Araz çayı sərhəd olmaqla şimal və cənub hissələrinə bölündü. Ermənilərin Şimali Azərbaycana köçürülməsi 1828-ci ildə imzalanmış Türkmençay müqaviləsindən sonra demoqrafik vəziyyəti dəyişdirmək məqsədi ilə Şimali Azərbaycana Osmanlı dövləti və indiki İran ərazisindən kütləvi şəkildə ermənilər köçürülməyə başlandı. Eyni zamanda Rus işğalını qəbul etməyən yerli türklərin müəyyən hissəsi Osmanlı dövlətinə, indiki İran ərazisinə və Şimali Azərbaycanın mərkəzi hissəsinə köçdülər. Dərbəndin itirilməsi 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirildi. İrəvanın itirilməsi və Ermənistanın yaranması Tiflisdə qərarlaşan Azərbaycan hökuməti yeni yaranmış Ermənistan Respublikasına 9000 kvadrat kilometrlik ərazisini güzəştə getməyə məcbur edildi. Ermenidən özür dileyen özürlüler, bunun için ne diyorsunuz? Borçalı, Qarayazı və Zəngəzurun itirilməsi Azərbaycan Demokratik Respublikası Sovet Rusiyası tərəfindən işğal edildikdən sonra Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirildi. Ermenidən özür dileyen özürlüler, bunun için ne diyorsunuz? Rusiya tərkibindəki tarixi Azərbaycan torpaqları Torpaqlarımızın 6%-i Dərbənd xanlığının ərazisi Rusiya Federasiyasının tərkibindədir. Hal-hazırki dövrdə də həmin ərazilərdə Azərbaycanlılar yaşamaqdadır. Ermenidən özür dileyen özürlüler, bunun için ne diyorsunuz? Gürcüstan tərkibindəki tarixi Azərbaycan torpaqları müxtəlif dövrlər ərzində Rus imperializminin səyləri ilə tarixi torpaqlarımızın bir hissəsi Gürcüstana birləşdirilmişdir. Hazırki dövrdə də Azərbaycanlılarla məskunlaşmış bu ərazilərin təxmini ölçüsü 8700 kvadrat kilometrdir. Xəritədə gördüyünüz bütün yaşayış məntəqələrinin adları Gürcülərin apardıqları etnik siyasət nəticəsində sonradan dəyişdirilib. Azərbaycan türklərinin Ermənistandan köçürülməsi Sovet hakimiyyəti dövründə təkcə Ermənistan ərazisindən təxminən 400 minədək Azərbaycan türkü öz yurdlarından Azərbaycan Sovet Sosialist Respublikası ərazisinə zorla köçürülmüşdür.